Nikaragua'dan olan 23 yaşlı Sheynis Alondra Palacios Cornejo 72. Beynəlxalq Çaynaq Gözəli müsabiqəsinin qalibi olub. RTV-nin xəbərinə görə tədbir müsabiqənin YouTube kanalında yayımlanıb. Hər il keçirilən Beynəlxalq Gözəllik müsabiqəsi dünyanın nüfuzlu yarışmalarından biridir. Bu il tədbirə 80-dən çox ölkədən iştirakçı qatılıb. Qeyd edək ki, növbəti müsabiqə 2024-cü ildə Meksikada keçiriləcək.